Necmeddin Sadıqov onu satqın adlandıran generala sərt cavab verdi. Azərbaycan Müdafiə Nazirinin sabiq mavini, Müdafiə Nazirliyinin Baş Əməliyyat İdarəsinin sabiq rəisi general-mayor Elbrus Orucov jurnalist Eynullah Fətullayevə müsahibə verərək Müdafiə Nazirinin sabiq birinci mavini Baş Qərargah rəisi Necmeddin Sadıqov haqda ittihamlar səsləndirərək onu satqın adlandırmışdı. Manşet az Elbrus Orucovun ittihamları ilə bağlı Necmeddin Sadıqovdan açıqlama alıb. Onun məsələyə reaksiyası isə qısa və sərt olub. Stat: Kimdir o? Kimdir Elbrus Orucov? Bəsdirin, əl çəkin məndən və öz işinizlə məşğul olun. Məni əsəbləşdirməyin, bu şeyləri də yığışdırın, deyə açıqlamasında bildirib.